Salamlar, hamınızı xoş gördük. Biz indi hal-hazırda halogenlər kimyası ilə tanış oluruq və təbii ki, ilk olaraq florla başlayırıq. İlk öncə professorumuz qeyd eləyir ki, biz 2008-ci ildə flor haqqında bir video çəkdik, amma o video effektiv olmadı, çünki təcrübə göstərə bilməmişdik. İndi isə Erik Hopla birlikdə florun kimyasını tədqiq edəcək və ölkənin məşhur ə, kimyacılarından biridir və florla işləyir, bunu qeyd eləyir və çox həyecanlı olduğunu deyir. Deyirsiz orijinal videonuzda qeyd etmişdiniz ki, siz e, floru görməmisiniz, ancaq ki flor görmədiyiniz azsaylı elementlərdən biridir. Bu deyir doğrudur, çox az sayda kimyaçı floru görə bilər. Və indi floru göstərəcək bizim professorumuz da və təbii ki, biz də görə biləcəyik onu. İnsanların floriddan xəbərinin olmaması səbəbi odur ki, o çox reaktiv elementdir və reaksiyaya girir bütün dövr sistemdə cədvəlindəki elementlərlə, sadəcə neon və heliumla reaksiyaya girmir. Qızılla girir, gümüşlə girir, platinlə reaksiyaya girir. Platin heksaflorid ə, qırmızı rəngli qazdır, onu qeyd eləyir. Dərhinə görə bilmirlər hal-hazırda. Səbəb də odur ki, burada iki atmosfer flor var. Hmm. Bəlis. Hmm. E, Dəyirməndir. Təəssüf eləyirəm ki, mən onu görə bilmədim və ola bilsin ki, biz onu maya yerləşdirəndə mən onu görə biləcəm. və maya azot çərçivəsində hal-hazırda biz onu soyutmağa çalışırıq və gördünüz kimi maya azot çərçivəsində biz floru soyuduruq ki, flor mayeləşsin. Və biz gözləyirik, hazırda Bəli. Baxın, fikir verin, yavaş-yavaş 2 inç uzunluğunda borunun içərisində artıq flor yığılmağa başlayır kondensasiya baş verir, florun kondensasiyası. Ədir mən bunu pale green gözləyirdim. Yəni solğun yaşıl, amma bu sarı rəngdə çıxdı. Bədir mən bunu görsəydim, kənarda harda-sa bir yerdə, təbii ki, bunu xlor kimi qəbul edərdim, çünki rəngi xlora oxşuyur, onu qeyd etmək istəyir. ve burada bizim florumuz var. İçeride 5 atmosfer flor var. Ve o hissede demir lifler yerleştirilip ve biz floru demir lifler üzerine yöneldirerek Görsünüz mü yani demiri alıştırdı. Demir lifleri alıştırdı. Belli. Deyir paslı görünə bilər, amma o pas əslində dəmirlə florun birləşməsi olan dəmir floritdir. Deyir florun bu qədər aqressiv olmasının səbəbi odur ki, florun atomu deməli kiçikdir və nüvəsi çox yüksək yükə malikdir. Dövrü sistemin sağ yuxarı küncündə yerləşməsidir. Bunun səbəbi elektronlar bu nüvənin qüvvəsini maskalaya bilmirlər və onun elektromagnitliyi çox yüksək qalır və digər elementlərdən asanlıqla elektron qəbul edə bilər. Və bu isə kömürdür. Hal-hazırda biz görürük, kömürə florla təsir olunur və heç bir alışqana ehtiyac olmadan flor alışır, gördüyünüz kimi. Bəli, kömürü də bu şəkildə alışdırdı. Və bu da pambıqdır. Bəli, bu çox maraqlıdır deyir, bir çox kimyası deyir florla işləməkdən qorxur. Siz floru deyir, şüşə qablarda ə, saxlaya bilməzsiniz. Əslində deyir, saxlaya bilərsiniz, amma qabın quru olması şərtiylə. Amma əksər hallarda qablar nəm olur və qablar nəm olduğu zaman nəmişlikdən flor hidrogen florid əmələ gətirir və hansı ki hidrogen florid şüşə ilə reaksiyaya girir və şüşəni dağıdır. Və biz onu istifadə etmək üçün nikeldən hazırlanmış avadanlıqlardan istifadə edirik. İlkincə flor e, sətdə nikelin reaksiyaya girir və nikelin üzərində qoruyucu örtük əmələ gəlir və sonra o dözümlü olur. Yəni florun təsirinə məruz qalmır. İndi isə biz burada kükürd görürük və kükürdün florlu birləşmələri heksa və ya tetra, yəni 4 variantlı və ya 6 variantlı birləşmələri əmələ gələcək. Baxın, sadəcə yəni floru onun zənnə yönəltmək kifayətdir ki, reaksiya baş versin. Və flor haqqında eee davam eləyir söhbətimiz. Dişdə sehr florun bu qədər aqressiv olmasından danışırsınız. O düzdürmü ki, bizim diş pastalarımızın içərisində flor var? Deyir, bəli, amma ə, diş pastalarımızın içində florun özü yoxdur, florid ionu var. Məsələn, biz deyirik, bunu xlorla müqayisə edə bilərik. Xlor özü zəhərli də amonium xloriddə biz o zəhərli təsiri hiss etmirik. Və ion latomun fərqini izah eləyir, niyə ionların passiv olduğunu aydınlaşdırır. Bəli və niyə necə dişlərimizi qoruyur? İndi onu da izah eləyir. Aha. Dişlərimizin içərisində, daha doğrusu dişlərimizin tərkibində olan apatitlər normalda hidroksil apatitlərdir. Və həmin o hidroksil apatitlər turşuların təsirindən çox rahatlıqla həll ola bilirlər. Məsələn, turş qidalarla və ya qazlı sulardan istifadə edərkən də həmin dişimiz dağılır. Dişlərimiz dağılır, belə deyək. Amma e, əgərdir biz dişimizi florlu diş pastaları ilə yuyursaq, OH qruplarının apatitdəki OH qruplarının bənzəri florlarla əvəz olunur və hidroksil apatit çevrilir e, flor apatitə və flor apatit turşularının təsirinə qarşı daha davamlıdır. Və beləliklə bizim flor haqqında videomuz burada bitir. Biz isə keçirik növbəti videomuza. Bu isə xlorddur. Və burada silindr var. Silindrin içərisində xlor var. Əvvəlki silindrdə bəzi problemlər olduğundan danışır. İndi isə yeni bir e, xlordolu silindr götürüblər. Ola bilsin ki, təcrübəyə hazırlaşırıq. Bəli, xlorla bəzi kimyalar göstəriləcək deyir və başlayırıq. xor deyir bir çox ə, insanın eştdiyi qazdır. İnsanlara tanış olan bir qazdır belə deyək. Bəli, xlor 2 molekullarından ibarət olan qazdır və havadan ağırdır. Çox reaktiv olduğunu deyir, çox zəhərli olduğunu deyir, çox yaxşı birləşmə deyil deyir. Bəli, xlor indidir biz ə, element mer kolbasının içərisinə keçiririk. Və yerini göstərir dövr sistemdə florun aşağı hissəsində yerləşir xlor. Belədir nobel nobel qaz, yəni nəcib qaz konfiqurasiyasına çatmaq üçün onun cəmi 1 elektron ehtiyacı var. 1-ci dünya müharibəsi illərində onu kimyəvi silah kimi istifadə edirdilər ə qaz deyir sahə boyunca, döyüş sahəsi boyunca yayılırdı və səngəllərə çatdığı zaman havadan ağır olduğu üçün düşürdü səngəllərin içərisinə və oraları doldurub əsgərləri zəhərləyirdi. Və burada isə bizim, eee, kolbamız florla dolmaqa davam eləyir. Siz rəngindən onu tuta bilərsiniz. Bəli. Bu deyir çox effektiv silah değildi. Çünki küləyin istiqaməti dəyişəndə o silah onu istifadə edənlərə qarşı da yönələ bilərdi. Bəli, ver reaksiyanın davamına hazırlaşırıq. Xlor deyir korozivdir. Su ilə reaksiyaya girdiyi zaman deməli xlor turşusu əmələ gətirir və əsgərlərin ağciyərlərini də o təsirə məruz qoyur və əskərin ağciyəri deməli maye ilə dolur və onun nəfəs alma qabiliyyətini itir və bu ölümə səbəb olur. Və əşyaları çox tez zamanda korroziyaya uğradabilər. Və onun dəyər bu təsirini biz əskərlərin alətlərinin, avadanlıqlarının üzərində də hiss edə bilərdik. Bəli. Və burada bir qədər alüminium var, bir parça alüminium. Ola bilərsiniz ki, biz alüminiumla xlorun reaksiyasını görməyə çalışırıq. Bəli. Bəli, amma əvvəlcə onu qızdıracağıq, təbii ki, alovla. Alüminium xlorid. Alüminium xlorid əmələ gəlir. belə Britaniya ordusunun deməli xlora qarşı hazırlaşdıqlarını deyirdi və bundan sonra Harber, ansı ki, amonyakın alınmasını təşkil edən həmin o Harber, prosesinin müəllifi Harber. Və o kimyəvi silahlar üzərində çox istəklidir və arvadı təbii ki ona qarşı çıxırdı həyat yoldaşı və özünü öldürdü onun işlərinə görə qadın özünü öldürür belə təbii ki yoldaşının həyat yoldaşının işlərinə etiraz eləyirdi qadın belə Və burada alüminiumu biz qızdırırıq, proses davam edir və alüminiumla xlorun reaksiyasını görəcəyik. Qızdırırıq alüminium folgamızı yaxşıca. Və xlor qazını içərisinə salırıq. Gördüyünüz kimi reaksiya baş verir və belə alüminium xlorid əmələ gəlir. Bəli, bu da alüminium xloridin əmələ gəlmə reaksiyasıdır. Biz onu hal-hazırda müşahidə edirik. Bəli, bütün dünyada yayılmış elementdir. Dəniz suyunda böyük miqdarlarda natrium xlorid mövcuddur. Bunu qeyd eləyir. Və göllər quruyarkən göllərin yerində böyük miqdarda duz rezervləri və dolayısı ilə xlor rezervləri əmələ gəlir. Bəli. Amerikadakı duz göllərindən danışdı. Və burada bizim reaksiyamız sona çatdı. Siz onu görürsüz. Bəli, dünyanın bəzi yerlərində tarix öncəsi duz göllərinə rast gəlinir və indi hal-hazırda biz onları emal eləyə bilirik və Ə, oradan duz əldə edirik. Və xloru da natrium xloriddən alırıq, natrium xlorid məhlulunun elektrolizindən. Və bu çox enerji sərf edən prosesdir. Bəli, Birləşmiş Ştatların enerji təchizatının 1 faizi sırf natrium xloridin elektrolizinə sərf olunur. Bəli, onun tətbiq sahəsi isə polivinil xloridin, yəni PVC-nin alınmasıdır və bizim reaksiyamız bitdi. Və yenidə bir reaksiya, başqa bir sınaq şüşəsi. Ağ dəmir, bəli. Dəmir liflərlə reaksiya aparırıq xlor arasında hal-hazırda biz. Və görək necə baş verir. Və bütün metallarla xlor reaksiyaya girir. Metalları e, natrium məsəl üçün xlorla reaksiyaya girir. Başqa metalları da deyir, saldığımız zaman olsa o da reaksiyaya girir. Alüminium xlorla reaksiyaya girir. Və dəmir də həmçinin xlorla reaksiyaya girir. Əksər metallar, amma hamısı yox, ə, xlorla reaksiya girirlər. Qurğuşun misal üçün reaksiya girmir. Amma çox reaktiv, yəni reaksiya girmə qabiliyyəti yüksək olan bir qaz olduğunu deyir. Və dəmirin xlorun reaksiyası çox sürətli getdi və dəmir xlorid əmələ gəldi. Bəli. Bütün bu reaksiyalarda baş verən odur ki, xlor elektronları əldə eləyir. Yəni metaldan, alüminiumdan da, dəmirdən də və xlorid ionu əmələ gəlir. Xlorid ionu isə təbii ki, zərərsizdir. Bilirsiniz ki, biz onu xlorid ionu ilə tanışıq və onu istifadə edirik və o zəhərli təsir göstərmir. Ə, belə list olduğundan danışır. Bir xeyil list idi. Sizin hüsrəsin. Heyişən qalmayıb. Bəli, çox maraq. <laughs> hamısı deyir reaksiyaya sərf olunub bütün dəmirin hamısı. Çox sürətli bir reaksiya olduğundan danışır. Nə biz davam edirik, növbəti halogenimizi nəzərdən keçiririk. Bu halogenimizsə yoddu və sorry, bromdu. Brom çox kiçik bir miqdarda brom görürük biz. Brom dir qırmızı rəngli mayedir. Çox az saydadir e, element, sezyum, e, deməli civa və brom çox az sayda element maye haldadır. Və onun çox pis qoxusu var. E, deməli pis qoxusuna görə adını alıb brom. Aha. Bəli, şirkətdən danışır ki, kim onu istehsal elədi, şirkətin adını danışır hal-hazırda, qeyd eləyir. Və çox gözəl bir nümunə olduğunu deyir. Çox ucuz olduğu üçün onu deyir. Bu şəkildə ampulun içərisində saxlayırlar. Brom da çox geniş yayılmış bir elementdir. Deməli, dəniz suyuun içərisində bromidlər var. Bunu qeyd eləyir. Ölü dənizdə xüsusilə bromidlərin çox yayıldığını deyir. Bəli, bromidlərin çox böyük miqdarı var. Bəli, məhluldan xlor keçirməklə bromu ayırmaq mümkündür, çünki halogenlər bir-birini sıxışdırıb çıxara bilir, bunu bilirik. Bəli, və hə prosesi izah eləyirdi. Və biz açırıq ampulanı və ampuladakı bromu əlavə edirik. E, deməli, tin ikasanın içərisinə. Və bromun buxarları gördüyümüz kimi çıxır, ayrılır. Bromun bir çox tətbiq sahələri var və plastiklərin hazırlanmasında istifadə olunur. Və əlavə kimi deməli yanıcılıq qabiliyyətlərini azaltmaq üçün və bir çox misallar göstərir. Ətrafınızdakı bir çox plastiklərinin yanıcılıq qabiliyyətinin azalmasının səbəbi onların tərkibində bromun olmasıdır. Bəli, daha az alışma qabiliyyətinə aşağı salır bir növ belə deyək. Və biz bromla nə aparırıq? Alüminium. Alüminiumun bizində bromla reaksiyasına aparmağa çalışırıq bir balaca götürürük həmin alüminiumla və bromun içərisində əlavə eləyirik və biraz da bir miqdar daha reaksiyanın baş verməsini gözləyirik. Alüminium bromid əmələ gələcək bu reaksiyadan. və gözləyirik biz. Ə, bu də ir qeyri-adi bir elementdir, çünki Elementlərin müxtəlif izotopları var və bilirsiniz ki, o elementlər müxtəlif izotopların qarışığından ibarətdir. Və onlar müxtəlif miqdarlarda ola bilərlər. Adətən deyir, bizdə bir izotopun çox olması və digərinin çox az olması faktiləri ilə rastlaşırıq, amma bromda qeyri-adi olan odur ki, onun 2 izotopu var. Onların demək olar ki, miqdarları bərabərdir təbiətdə. 51 49. Yəni 49-u 51-ə yayırıqlar izotop şəklində və deyirlər ki, bir-birinə yaxındlar. Eee və biz burada görürük alüminiumla bromun reaksiyasını hal-hazırda. Çox maraqlı bir reaksiyada izləyirik. Və eksotermik bir reaksiya olduğunu qeyd eləyir və reaksiya baş verdi. Çox gözəl bir ekzotermik bir reaksiyadır. Alüminium bromidin əmələ gəlməsi reaksiyası. Və əlavə miqdarlar alüminiumun əlavə olunur ki, reaksiya davam etsin. Brom deyil çox təhlükəlidir, amma xlorddan daha az təhlükəlidir, çünki xlor qazdır, brom isə otaq temperaturunda mayedir və ona görə də brom daha az təhlükəlidir. və daha az e, effektivdir bu cəhətdən brom. onu qeyd edilirdi. Yəni təbii ki, zəhər kimi az effektivdir. Belə və reaksiyamız başa çatdı və biz növbəti, e, belə deyək, elementlə davam edəyirik. Nöbət elementimizdə təbii ki yoddur. Gəlin görək yod haqqında nələr öyrənəcək. Və burada bir reaksiya baş verir. Alüminium yodid əmələ gəlir. Alüminiumla yod arasında baş verən reaksiyadır. Və biz bunun nə olduğunu daha ətraflı nəzərdən keçirəcəyik. Və yodla başlayırıq. Yada yodun deyir çox gözəl rəngi var. Bilirsiniz, yəni məhlulə əlavə etsəniz, məhlulun rəngi dəyişgən olur və neçində həll etməyinizdən asılı olaraq dəyişir. Əgər suda həll etsəsəz, e, bənövşəyi rə boz rəng alır. Üzvi həll edicilərdə həll etsəniz, məsəl xloroformda və karbon tetrakloriddə, orada isə purple e, rəng alır. Və bu şəkildə yodun dövrü sistem cədvəlindəki yerini göstərir bizə. Aha, yodla reaksiyası. Yodun bəli, göstərir bizə. Belə yodun səthi, səth sayısı çox ö, böyükdür və ona görə reaksiya çox sürətlə gedir və yod da deyir təbətdə geniş yayılmış bir elementdir və həyat üçün çox vacibdir. Əgər deyir sizin e, yod çatışmazlığınız varsa, bu zaman qalxana bənzər vəziyin işində müəyyən pozğunluqlar yaranır və o işləyə bilmir, yaxşı işləyə bilmir. Və bu günlərdə yod e, süfrə duzuna əlavə olunur və bir çox ölkələrdə və hər kəsin yod ehtiyacı təmin olunur, amma əvvəlki vaxtlarda bu mümkün değildi və yod ancaq dəniz e, kənarından, dəniz sahilindəki ərazilərdə təmin oluna bilərdi. Nottingham hansı ki ölkənin içəri tərəflərində yerləşir, Nottinghamdan danışır və Nottinghamda ağır xəstəlik əmələ gəlir və yodun çatışmazlığına bağlı olaraq və bu şəkildə ə qalxana bənzər vəzin şişməsi ıı, nəticəsində bax belə bir xəstəlik əmələ gəlirdi. Bəli. Və həmin xəstəlik bölgəyə görə də ad almışdı. Bunu da qeyd eləyir. Bəli, alüminium və iyod arasında reaksiya aparacaq. Boyaqdan bunu gözləyirik. Hamının səyecanla Bu reaksi öz-özünə getməyəcək. Reaksiyin getməsi üçün biz ora su əlavə eləyəcək ki, reaksiya buraya. Su bu reaksiya üçün katalizator rolunu oynayır. Çox maraqlı bir reaksiyadır və başlayırıq. Hə, əgər ə, aha bəlidir. Ağar deyir, çömçə quyruq yod suda yeterincə yod yoxdusa, çömçə quyruq inşaf edib qurbağaya çevrilə bilmir. Bu da maraqlı bir fakt idi. Və bu da alüminium tozudur. Və alüminiumla yodu birbiri ilə qarışdırırıq. Reaksiya gördünüz kimi getmir. Reaksiya başlamır. onlar reaksiya görə bilmirlər. Və reaksiya baş verməsi üçün bizə bir balaca, deməli, ə, su lazımdır. Və və xlor kimi deyir, ondan da dezinfeksiya edici kimi istifadə olunur, amma yodun ə, məhlulu ə, kəsiklər zamanı daha çox tətbiq olunur. Belə, belə çox maraqlı bir şeydir. Deyir ki, kəsiklər adətən pis görünür, amma onu yodla, eee, bəldiyətə dezinfeksiya edəndən sonra uşaqlara qorxulu görünmür. Maraqlı bir məlumat idi və biz su əlavə edirik. Suya əlavə etdiyimiz anda reaksiyamız başlayır. və alüminium yodid bu reaksiyanın nəticəsində əmələ gəlir. Bir qədər qarışdırırıq ki, reaksiya baş versin intensiv şəkildə və eksotermik bir reaksiya olduğunu deyir və enerji ayıran bir reaksiyadır. Və reaksiya nəticəsində yodun bir qismi buxarlaşır və ona görə də bu cür bənövşəyi rəngli buxar əmələ gəlir. çox şiddətli bir reaksiya olduğunu da qeyd eləyir. Alüminium yodid əmələ gəldi reaksiya nəticəsində və çox reaktiv, ə, yüksək reaktivlik qabiliyyətinə malik olan element olduğunu deyir. Və nəhayət sorğuş qafın içərindəki son mənzərədən danışır, yəni biz sorğuş qafı pis vəziyyətə saldıq deyir. Əlavə davam edirik. Bizdə növbəti elementimiz astatdı. Astat dövri sistemin ən ə, həmin qrupun halogenlər qrupunun ən son elementi idi, amma Tennessee'nin kəşf olunana qədər, çünki hal-hazırda Tennessee var və Tennessee'nin həmin qrupunun aşağıda yerləşən elementidir. <laughs> Belə. OtestXolanda deyir ən ağır halogen idi, hansı ki qrup florla başlayır, xlor, brom, yod və astadla davam edir, astadla bitir daha doğrusu. Və astad çox ö, radioaktiv idi. İki səbəbdən orada element olmalı idi. Birincisi, periodik cədvəldə, yəni dövr sistem cədvəlində orada bir e, boşluq var idi və təcrübələr aparıldı Henry Moseley tərəfindən və bu təcrübələrin nəticəsində e, rəngkən emulsiyaları nə, e, tədqiq nəticəsində rəngkə şualların tədqiq nəticəsində bilirdi ki, orada polonyumdan radon arasında başqa bir element yerləşməlidir. Astatın dəyər təbiətdə axtarışları uğurlu nəticə vermədi. Nəhayət nəticədə o qərara gəlindi ki, deməli, onu süni yolla sintez eləyəllər və bismut 209 elementini götürüb onu e, alfa zərrəciklərlə bombarduman etdilər və həmin alfa zərrəciklərdən birini həyatçı nüvəyə tutulur, nüvə tərəfindən tutulur və nüvədən 2 neytron ayrılır və nəhayət astad elementə gəlir. Və bunu da eyni şəkildə göstərir. Belə, bu şəkildə stat atomu əmələ gəldi. Və budur oxşar şəkildə hazırda da tətbiq olunur. İndi də biz çox ağır elementləri sintez etmək üçün bənzər metoddan istifadə edirik. Yəni ki, elementləri bir-birlərlə toqquşdurmaq, belə deyək və yarım parçalanma periodu 5-6 saatdı. Bunu qeyd edirik. Əsas təyin keşf olunmasından və sintezindən sonra belə və təbiətdə də tapıldı. Necə tapıldı? Çünki şua, onun buraxdığı şua artıq bilinirdi və təbiətdə o şuanı tədqiq etmək imkanımız var idi və nəhayət hesablamalar nəticəsində məlum oldu ki, planetimizdəki bütün astatın miqdarı eee və bu gördüyünüz miqdardan daha azdı. Yəni bütün planetimizdəki miqdar təqribən yəni, 30 eee qramdan daha az belə bir miqdar. Belə Və mənim üçün də çox maraqlı bir sual odur ki, astad deyir ə, özünü ə, digər halojenlər kimi aparacaqmı? Əgər biz qrupa baxsaq, biz floru qaz halında görürük, xlor da qaz görürük, brom mayedir, yod isə bərkdir və bu tendensiya bizə onu deməyə əsas verir ki, astad bərk halda olacaq. Və astad haqqında maraqlı bir məqam da ondan ibarətdir ki, Və siz qrup üzrə aşağı doğru getdikcə elementlər tədricən metallaşmağa başlayırlar. Yodda artıq e, metal e, bəli, müsbət ionların əmələ gəlməsini görə bilərik yodda. Astatda da bir çox metal xüsusiyyətləri ola bilər. Və biz onun xüsusiyyətlərinə görə polonyuma daha çox bənzədə bilərik, hansı ki, onun yanında yerləşir. Nəincidir biz onu yodla müqayisə eləyə bilərik. Yəni asdad xüsiyyətinə görə poloniyə daha çox oxşayacaq deyir. Və bu çox fakt maraqlı bir faktdan ibarətdir ki, bütün halogenlər hidrogenlə, bəli hidrogenlə hidrogen xlorid, hidrogen bromid və s. kimi birləşmələr əmələ gətirir və burada halogen mənfi yüklü, hidrogen müsbət yüklü olur və bu zaman turşu formalaşır. Və maraqlısı oldu ki, bəlkə də astatin əmələ gətirəcəyi hidrogenli birləşmə e, hidrid olacaq, yəni hidrogenli birləşmə metal hidridlərinə oxşayacaq. Və elementin adı astato sözündən gəlir, qeyri-stabil mənasını verir. Əvvəl tənəffüsün düz olmaması haqqında danışır. Astato sözü deməli, deməli çox maraqlıdır ki, dəyər onsuz da onun radioaktiv cəhətdən anstabil olduğunu bilirdik, amma mənə maraqlı olan odur ki, bəlkə də onun anstabilliyi onun da bağlıdır ki, deməli o özünü necə aparacaq? Yəni halogenlərə bənzəyəcək yoxsa az öncə qeyd etdiyimi poloniya mumu bənzəyəcək? vədir. Mən ilk öncə bu videoları çəkəndə biraz darıxdırıcı gəlirdi, amma getdikcə, dərinləştdikcə gördüm ki, və hər bir elementin özünün maraqlı bir e, hekayəsi var. E, və deməli 85-ci element, yəni bizim haqqında danışdığımız elementin bir neçə kəşfi var və burada gördüyümüz kimi Alabama'nın şərəfinə və sol sonda hal-hazırda biz Tennessee elementini kəşf edirik. Bəli, elementlərin kəşfi haqqında danışır, yəni bir çox kəşf tarixdə öz yerini tapa bilməyib deyir. Ə bir elə ikdə biz bu videonu burada bitirdiq. Ümid edirəm ki, hələ də buradasınız. Əgər hələ də buradasınızsa, rəy yazın, çünki mən bilmək istəyirəm ki, bu videonu həqiqətən axıra qədər kimlər izlədi. Hələlik sağ olun.